Saatlıda piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Məlumata görə Dayıva markalı 30BH165 dövlət nömrə nişanlı avtomobil Saatlı İmişli yolunda Saatlı şəhər sakini 1945-ci il təvəllüdlü Həsənova Həqiqət Sultan qızını vurub. Ağır kəllə beyin travması alan yaralı əvvəlcə Saatlı rayon xəstəxanasına çatdırılıb, daha sonra Şirvan şəhər diaqnostika mərkəzinə aparılarkən yolda keçinib.